Sual belədir ki, Azərbaycanlılarla və ermənilərin arasında sülh potensialı varmı? Yəni, bu xalqlar sülh şəraitində yaşaya bilərmi? Belə deyim, yəni mən Gürcüstanda doğulmuşam və burada böyümüşəm. Universitetə, yəni Tiflisə gələnə qədər bizim böyüdüyümüz zonada ümumiyyətlə erməni yox idi və erməniləri, nəticə deyim, yəni hər erməni düşman gözündə görürdüm. Universitetə gəldik və elə oldu ki, yəni Gürcülərdən əlavə ermənilər də, ermənilərlə də bir qurbat uşası olduq və başda problemlərimiz oldu hər iki tərəfdə. Və onda, yəni, oradakı Gürcü müəllimlərimiz bizə bir ifadə işlətdilər ki, nə Azərbaycana deyilsiniz, nə Ermənistana deyilsiniz və burada olduğumuz üçün nə tər Gürcülər, nə tər ermənilər, nə tər Azərbaycanlar hamınız sülh içərisində yaşamalısınız və o şəkildə formalaşdırdıq və hazırda yəni heç bir problemimiz yoxdur və sülh içərisində yaşayırıq ermənilərlə. Hətta bəzi Gürcülərdən daha yaxın erməni yoldaşlarımız var demək olar. Ermənilərin bəs sizə münasibəti necədir? Hələ eynidir, paşteyndir, yəni heç necə deyim, düşman gözündə görmürdülər. Əksinə biz onları başlarda biraz düşman gözündə gördük. Necə deyim, dışladıq da elə bir qrupdan. Sonradan gördük ki, yəni mənasızdır burada. Azərbaycanda olsaydım bəlkə başqa cür düşünərdim, amma burada böyüdüyüm üçün mənasız gəlir. Yəni düşman gözündə görmək. Çünki oradakı uşaqların necə deyim, günahları yoxdur. Onlar da burada böyüyür və onlar da istəmirlər. Həqiqətən bilirəm istəmirlər. Avqust aprel döyüşlərim oldu və onda o uşaqlar başlarını qaldırıb bizim üzvümüzə baxa bilmirdilər. Gəldilər, hətta neçə dəfə üzr istədilər ki, yəni pis oldular, həqiqətən pis oldular ona görə. Onların da günahı yoxdur, bizim tərəfində günahı yoxdur. Sadəcə, yəni siyasətdir da bu, Azərbaycandan Ermənistan arasında. Yəni deyirsiniz ki, erməni tərəfi, belə deyək də, bu konfliktin, onlar da konfliktin tərəfdarı deyirlər. Yox, yəni yox, yəni ermənilərin özləri də istəmirlər ki, Azərbaycanla problemləri olsun və yaxud da bu müharibə davam edəsin. Yəni özləri də istəmirlər və rahatçılıq, dinçlik istəyirlər. Bəs burada belə deyək, ermənilərlə Azərbaycanlıların iş birliyi falan olur mu yəni? Yəni biznesdə. Biznesdə dostluq ailə münasibətləri. Ailə münasibətləri yox, nə Gürcülərlə, nə ermənilərlə demək olar olmur çox vaxt. Amma yəni biznes və yaxud da dostluq mümkündür. Yəni elə tanışlarım var ki, hansı ki partner yəni biznes yoldaşı ermənidir. Yəni bura ermənisi də gəlməlidir. Bəs Azərbaycanlıların Ermənistana gedib gəlmə halları olur məsələn? Azərbaycanlıların Ermənistana? Yəni Gürcüstan pasportu olan Azərbaycanlı Ermənistana gedib gələb. Yəni elə bir hal eşitmisiniz məsələn gedib gəlib orada heç bir problem yaratmırlar Ermənistanda. Belə hallar olubmu? Belə deyim, yəni o zaman 2007-2006-cı illərdə var idi. Yəni ticarət üçün gedənlər vardı. Yox, elə də problem yaratmamışdılar. Yəni yaratmazlar yəqin ki. Çünki Gürcüstan Azərbaycanlısı olduğumuzu bilirlər və inanmıram yaradalar. Mən getməmişəm və də mənim elə gedən bir şeyim olmuşdur, yəni ətrafım olmuş, bilmirəm yaradıb yaratmayacaqlarını. Amma Gürcüstan pasportundan biri erməni Azərbaycana dağıtsa, yaradarlar mı Azərbaycanlılar? Bilmirəm ki, onu da bilmirəm. Onu deyə bilmirəm. Azərbaycan və ermənilər arasında məişət zəminində hər hansısa bir problemlər olurmu? Məişət zəminində, yəni mənim başıma gəlmişdi, yəni küçədə görəndə, yenə deyirəm, bura gəlməmişdən qabaq aqressiya yaranırdı məndə də. Yəni, görəndə istər-istəməz bir qəribə bir his yaranırdı ki, erməndədir də. Eyni şey başqa millətə görəndə, başqa millətlə rastlaşanda o şeyi hiss eləmirdim. Amma yəni erməni yəni, yaşlarımla tanış olandan sonra aqressiya etdi. Nəyə görə etdi? Yəni gördüyünüz ki, onlar fərqli... Nə bilim, başda görəndə ağlıma ilk gəlirdi ki, onlar da mənim haqqımda ilə düşünürlər və istər-istəməz düşmançılıq yaranırdı öz içində ki, yəni onlar məni görəndə aqressiya yaranır və mənə pis bir şey eləmək istəyərlər. Amma gördüm ki, yəni onların da ağlında elə bir şey yoxdur və dostluq qurmaq istəyirlər, əlaqə qurmaq istəyirlər, məndə də daha yaranmadı. Gənclərin bir-birinə münasibəti nə tərdir? Yəni, erməni gənclərinə normal elə, nə tər Gürcülərlə elə də ermənilər. Hə, heç bir yəni problem yoxdur, yəni? Yox. Tam tərsinə bəzən, yəni ermənilər də burada nə qədər xristiyan da olsalar, Gürcü olmadıqları üçün bəzən seçilə bilirlər və o seçiləndə hətta bizim uşaqlara da dəstək olduğu anlar olub da erməni uşaqların. Hə, universitetdə bəzən müəllimlər, belə deyim, yoxdur ayrı seçkiliyə, amma bəzi müəllimlər bəzi yerlərdə elə bir ki, azca belə cüzi ayrı seçkilik qoyurlar. Onda yəni erməni uşaqları
bizim uşaqlara dəstək olsunlar. Sizcə bəs bax bu xalqların birgə burada normal yaşaması bu bir nümunəsi Azərbaycana təsir edə bilərmi? Yəni siz nə təklif edirsiniz? Yəni bax sizlik olsa, sizin təklif vermə hüququnuz olsa, yəni əgər bu xalqlar burada belə bərabər yaşayırsa, bizim bilirmiş Qarabağla bağlı konflikt var. Yəni bu konfliktin həll olunmasına belə deyək, konfliktin həll olunmasının açar variantı bu olar mı? Yəni xalqlar burada birgəlik nümayiş edətdirə biliblərsə, deməli bu gələcəkdə də bu problemin həll olunmasına bu böyük bir irəliləyiş olar. İrəliləyiş ola bilər, hə, əlbəttə ki. Amma neçə ildir bu müharibə davam edirdi Azərbaycanla Ermənistan arasında və məncə bizim millət, yəni torpağın geri alınmadan o münasibəti qura bilməz. Yəni gərək verələr. Torpağımızı geri verməlidirlər. Verməsələr mümkündür. Yəni sənə aid olan bir şey sənin düşmənindədir və sən düşməninlə şeydir, münasibəti yaxşılaşdırmağa çalışırsan. Yəni mümkün deyil. Amma yəni torpaq veriləndən sonra ola bilsin ki, yəni barışıq olandan sonra ola bilsin ki, yəni münasibət yaxşılaşa bilər. Yəni bu problemin elə həllini əslində bu məsələdən irəli gəlib. Yəni ki, bax, bunlar xalqlar bir yerdə yaxşı yaşaya bilirlərsə, deməli bu problemi həll eləmək olar. Hər hansısa bir variantı bu olar. Yəni ki, xalqlar burada birgəlik nümayiş edətdirə biliblərsə, deməli bu gələcəkdə də bu problemin həll olunmasına bu böyük bir irəliləyiş olar. İrəliləyiş ola bilər, hə, əlbəttə ki. Amma neçə ildir bu müharibə davam edirdi Azərbaycanla Ermənistan arasında və məncə bizim millət, yəni torpağın geri alınmadan o münasibəti qura bilməz. Yəni gərək verələr. Torpağımızı geri verməlidirlər. Verməsələr mümkündür. Yəni sənə aid olan bir şey sənin düşmənindədir və sən düşməninlə münasibəti yaxşılaşdırmağa çalışırsan. Yəni mümkün deyil. Amma yəni torpaq veriləndən sonra ola bilsin ki, yəni barışıq olandan sonra ola bilsin ki, yəni münasibət yaxşılaşa bilər. Yəni bu problemin elə həllini əslində bu məsələdən irəli gəlib. Yəni ki, bax, bunlar xalqlar bir yerdə yaxşı yaşaya bilirlərsə, deməli bu problemi həll eləmək olar. Hər hansısa bir variantı tapmaq olar. Yəni elə bundan dedim axı, yəni variantı budur. Sadəcə torpağımızı geri almalıyıq. Başqa variantı yoxdur. Sülh yoluna. Sülh yoluna, hə, sülh yolu. Əlbəttə ki, müharibəni kim istəyir ki, hər iki tərəfdən insanlar ölür. Günahsız gənclər ölür. Əsgərlərin nə günahı var orada? Amma sülh yolu ilə mümkün olsa, inşallah da mümkün olar, torpağımız geri alınar. Ondan sonra əlbəttə ki, arada heç bir münaqişə, heç bir problem qalmayandan sonra millətlər də yəni istər-istəməz bir-birəndən əlaqə saxlayarlar. Ondan sonra nə bilim, Ermənistandan gəlmiş Azərbaycanın, erməni Azərbaycana keçə bilər, çünki sülh olubdur. Yəni başlarda əlbəttə ki, ilk illərdə pis baxarlar, amma zaman keçdikcə insanlar adaptasiya olurlar da. Yəni əvvəl də olub ki, yəni əlbəttə ki, müharibəyə qədər azərbaycanlılarla ermənilər bir yerdə çıxdı. Qarabağ məsələsindən qabaq əlbəttə ki, Azərbaycanla ermənilər o iki millət, yəni qonşu ölkələrdir və aralarındakı münasibət yaxşı idi. Hətta belə deyim, mənim yəni ailəmin ana tərəfim burada buralıdır da, Azərbaycandan gəlmə deyil. Hətta erməni tanışları vardı nənəmin, ananəmin, gəlirdilər bizim evə qonaq gəlirdilər. Qarabağdan qabaq olmuş dostluqlar var, uşaq vaxtı bərabər böyüdülər. Erməni kəndi, Azərbaycan kəndi bir yerdiymiş. Və sonradan elə bir kökənd, Azərbaycan kəndini çıxar, Gürcüstanı keçəndən sonra oradakı cəmaat aralaşıbdılar, amma dostluqlar itmikdir. Burada Gürcüstanda məsələn ermənilərin kompakt yaşadığı kəndlər var, Azərbaycanlıların kompakt yaşadığı kəndlər var. Yəqin burada yaşayırsınız, buranın mətbuatını, buranı izləyirsiniz də. Yəni heç olubmu ki, belə kəndlər arasında, insanlar arasında bir problem yaransın, münaqişə olsun? Yəni bu yaxın tarixdə və yaxud da keçmişdə belə bir hal sizin yadınıza gəlirmi? Olubmu belə bir yox, şey? Yox, ermənilərlə Azərbaycan arasında elə kəndlər arası bir münaqişə olmuş yox. Yadıma gəlmir elə böyük bir münaqişə oldu. Olmuyor, bu yox. Yəni ermənilərdən izolə olmuş kəndlər var. Sadəcə Azərbaycanlıların olduğu, heç gürcülər bilə yoxdur. O kəndlərlə sadəcə ermənilərin olduğu kəndlər arasında ola bilər. Amma yəni qarışıq olan kəndlərdə olmuyor belə bir söhbət. Bəs kəndlər varmı ki, belə deyək, kəndlərdə məsələn azərbaycanlılarla ermənilər yəni bir yerdə yaşayırlar. Heç bir fərq qoymadan, tox ki, həm azərbaycanlı
var yaşayır, həm gürcülər, həm tutaq ki, qarışıq olan kəndlər əlbəttə ki var, hə. Birgə nə bizim dükanlar var, nə bilim restoranlar, hamısı. Var, var. Məscid də var, kilisə də var kəndin içərisində. Yəni yaşayan eləncə, yəni kəndlər mövcuddur. Hə, yəni azərbaycanlılar məscidə, ermənilər gürcülər kilisəyə. Bəs dini baxımdan necə? Yəni ki, bu bir problem yaratmır dini? Yox, elə yaratmır deyə bilərəm. Çünki ermənilərlə gürcülərin dinləri eynidir və bizim dinə də hörmətləri var. Həmçinin bizim də onların dinlərinə hörmətlərimiz var. Ona görə elə də problem olmur. Yəni mühafizəkarlıq yoxdur da. Yəni istə azərbaycanlılarda, istə ermənilərdə qatı mühafizəkarlıq olsun. Yox, yoxdur. Dinlərində.